Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Azərbaycan Xarici İşlər Nazirliyinin rəhbəri Ceyhun Bayramova zəng edib. Çavuşoğlu Azərbaycanın Tehrandakı səfirliyinə silahlı hücumu pisləyib. Azərbaycana başsağlığı verən qardaş ölkənin Xarici İşlər Naziri bildirib ki, Türkiyə daima can Azərbaycanın yanındadır. Xatırladaq ki, yanvarın 27-si səhər saat 08:30 radələrində Azərbaycanın İran İslam Respublikasındakı səfirliyinə silahlı hücum olub. Hücum edən şəxs Kalaşnikov markalı avtomat silahla mühafizə postunu yararaq mühafizə xidmətinin rəisini qətlə yetirib. Səfirliyin 2 nəfər mühafizə əməkdaşını isə yaralayıb. Qeyd edək ki, səfirliyimizə hücum edən cinayətkar saxlanılıb.